belə bir ifadə qarşımıza çıxır price sözü ilə bağlı. Everyone has their price. Everyone has their price. Hərfi tərcümə etsək, məna belədir. Hər kəsin özünə məxsus bir qiyməti var, dəyəri var. Nə demək istəyir ingilislər bu ifadə ilə? Yəni, sən istənilən bir adama onların istədikləri məbləği, pulu və ya istədikləri hər hansı bir şeyi verməklə nə isə etdirə bilərsən. Bu ifadə məhz o hal üçündür. Everyone has their price. Bu ifadənin əksi olan bir ifadə düşünürsünüzsə, onda məhz bu ifadədən istifadə edə bilərsiniz. Not at any price. Not at any price. Yəni, heç bir pul məbləğində, heç bir şey müqabilində sizə nəsə etdirə bilməzlər. Bax, onda not at any price ifadəsindən istifadə edə bilərsiniz. Məsələn, I wouldn't work for her again. Not at any price. Yəni, bir daha mən onunla işləməyəcəyim. Onun üçün işləməyəcəyim. Heç bir halda. Not at any price. Burada heç bir halda nə olursa olsun qətiyyən yox anlamına gəlir.